Salamlar, vaxtınız xeyir olsun, hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər. Bu günlərim sizdə qəbul imtahanının modellərinə uyğun olan bir sınaq paylaşacağım. Çalışacağım ki, bu tipli sınaqları daha çox eləyək. Və bir də əlavə olaraq onu deyim ki, sınaqlar qrupumuz açılacaq. Son 2 ay ərzində imtahanın modelində olan sualları görmək üçün məhz bu sınaq qrupuna üzv ola bilərsiniz. Və eyni zamanda son ayda açılacaq ola bilsin ki, bir əyani qrupumuz oldu Gəncə şəhərində. Onlayn qrupuna da qoşulmaq üçün müraciətlər oluna bilər. Gəlin başlayaq indi. Biz sınav suallarımızdan görəcəksiniz ki, imtahanda keçən iştirak edən əgər şəxslər varsa, bu model suallarla yəqin ki, tanışdır. Gəlin başlayaq. Demək ki, kurikulum sınav 5, birinci sual. Verilən hansı situasiya sinif üçün uğurlu deyil? Adı yazır, müəllim diagnostik qiymətləndirmə ilə şagirdlərin bilik və bacarıq səviyyəsini təyin edir və daha sonra tapşırıq və mövzuların çətinlik dərəcəsini, həmçinin hansı şagirdin hansı çətinlik dərəcəsinə uyğun mətn və ya tapşırıq verəcəyini müəyyənləşdirir. Bu fikir tamamilə doğru fikirdir. Burada heç bir sıxıntı, heç bir problem yoxdur. Növbəti fikirdə deyir ki, müəllim müxtəlif səviyyədə olan şagirdlərin uğur qazanmaları üçün lazım olan məzmunu deməli, öyrətmək üçün istifadə olunan fəaliyyəti və ya şagirdlərə uyğun gözləntiləri düzgün müəyyənləşdirir, dərsi planlamalıdır, düz fikirdir. Müəllim təlim prosesində şagirdin potensialından istifadə etməklə onun maraq dairəsinə uyğun mövzuların verilməsi ilə öyrətmə və öyrənmə prosesini təşkil etməsi şagirdin dərsə marağını artırır. Təbii ki, şagirdə uyğun qurulmuş dərs şagird marağını artırar. Üçbucağın sahəsinin tapılması məsələn mövzusunu bəzi şagirdə vizuallaşdırmaqla, bəziləri qeyd götürməklə, bəziləri qrupda, bəziləri fərdi şəkildə öyrəndiyinə görə müəllim daha çox differensiallığı təmin edərək müəllim mərkəzli, təbii ki, differensiallıq şagird mərkəzli olur bu. Səhvdir, cavab D variantıdır. Orada şagird mərkəzli olmalıydı. Edilir ki, müəllim sinifdə ümumi rəy bildirməyə əvəzinə şagird əksalarda durur. Onları ayrı aralıqda çətin çəkdiyi mövzularla bağlı nəyin üzərində işləyəcəyi barədə konstruktiv əksalarda durur, yəni rəy verir. Bu, doğru fikirdir. Burada səhvliyi soruşurdu, səhvliyimiz oldu. Deməli, E variantı, D variantı. İkinciyə baxırıq. İkinci də olan sual tipi, müəllimlər işə qəbul imtahanında istifadə olunan tiplərdən biridir. Sual nədir? Sual bizdən həm məzmun, daha doğrusu mövzu, həmçinin də ki, ona uyğun verilən qiymətlənmə meyarlarının düzgün şəkildə müəyyənləşdirilməsini ölçür. Baxaq, müəllim həyat bilgisi dərsində qruplarla iş zamanı dostluq insan üçün vacibdir adlı bir mövzu keçir. Və həmin mövzu verir və deyir ki, bu mövzuda bizim nəyimiz olacaq? Müzakirəmiz olacaq. Və şagirdlərə aşağıdakı meyarları verir. Yəni deyir ki, fikirlər həmin müzakirədə fikirlərinizi şəxsi düşüncələrinizlə əsaslandırmaq qiymətləndirəcək. Qrup qaydalarına əməl edilməsini qiymətləndirəcək və sualların verilməsini qiymətləndirəcək. İndi fikir versək görərik ki, müəllim həm mövzu verib, deyib ki, müzakirə olacaq, həmçinin də onlara uyğun nələrin qiymətləndiriləcəyini göstərən meyarlar verir. Əslində, meyarların əvvəlcədən şagirdlərə verilməsi müsbət haldır. Çünki uşaqlar müəllimin onları necə qiymətləndirəcəyindən xəbərdar olacaqlar. Burada deyir, müəllim şagirdə idrak taksonomiyasını dəyərləndirmək mərhələsini formalaşdırır. Niyə görə? Çünki şəxsi düşüncələri ilə əsaslandırma meyarı buna şagird, bu bacarığı şagirdə formalaşdırır. Müəllim şagirdlərə bir-birinin fikrini hörmətlə yanaşmağa da formalaşdırır. Niyə görə? Çünki müzakirə zamanı uşaqlar bir-birini dinləyəcəklər. Üstəgəl qrup qaydalarına görə uşaqlar bir-birinin fikrini dinləməli növbə ilə danışmalılar var. Sonra şagirdlərə bir-birinin sözünü kəsməmək bacarığını formalaşdıracaq. Bu da mövcuddur. Müəllim şagirdə yaradıcı təfəkkür, ümumiyyətlə şagirdlərə qiymətlənmə meyarlarının əvvəlcədən təqdim olunması onların tənqidi təfəkkür bacarığı. Tənqid təfəkkür bacarığını inkişaf etdirir, yaradıcı yox, səhvlik deyə variantındadır. Sonra müəllim şagirdə sual vermək bacarığını formalaşdırır. Bu, doğru fikirdir, cavabımız oldu, D variantı. Keçdiririk növbət suala. Növbət sualımızda deyir ki, aşağıdakı vəziyyətlərdən hansında müəllim məktəb daxili qiymətləndirməni düzgün icra edir. Məktəb daxili qiymətləndirmə diaqnostik
formativ və summativ qiymətləndirmələr nəzərdə tutulur. Yəni, hər hansı birini düzgün şəkildə təşkil edir. Müəllim formal müşahidədən istifadə edir ki, dərs zamanı hansı şagirdin hansı xüsusiyyətini izləyəcəyini düşünür. Dərs zamanı yox, ümumiyyətlə formal müşahidə əvvəlcədən strukturlaşdırılır, əvvəlcədən təşkil olunur, dərs zamanı buna qərar verilmir. Bu səhv təşkil olunmadı. Müəllim test üsulundan istifadə edən şagirdləri meyar əsas. Testdən istifadə olunanda meyar qoyulmur. Açıq tipli tapşırıqlarda, tipli suallar üçün meyarlar təşkil olunur. Testlərdə zaten cavab bəllidir, ortada. Buna görə bunda səhv təşkil olunub. Müəllim çıxış bileti üsulundan istifadə edir. Şagirdin gündəlik mövzular üzrə dərsin sonunda refleks etməsində imkan yaradır. Bu tamamilə doğrudur. Niyə görə? Çünki dərsin gündəlik planlaşdırılmasında dərsin sonunda refleks üsulu kimi çıxış bileti istifadə edilir. Çıxış biletinin məqsədi nədir? Şagirdlərin dərs ərzində öyrəndiklərini refleks etməsində imkan yaradan formativ qiymətləndirmə vasitəsi C variantı doğru cavabımızdır. Sonra müəllim rubrik meyarları vasitəsilə şagirdlər ötən ilin mövzuları. Ümumiyyətlə, meyarlar ötən ilin mövzularında yoxdur. Meyar hazırlanıb bugünkü dərsimizin məqsədinə uyğun ki, bugünkü dərsi nə qədər reallaşdırdığımızı ölçək. Demək ki, bu səhv tərtib olunmadır. Müəllim qiymətləndirmə tapşırıqlarının hamısının eyni çətinlik dərəcəsində olmaz. Suallar müxtəlif çətinlik səviyyəsində olmalıdır. Çünki bərabər imkanları və differensiallığı təmin etmək üçün bu vacibdir. Sonra gəldik növbəti sualımız, hansı effektiv rəy deyil? Sual belədir. Hansı effektiv rəy deyil? Verilmiş tapşırıqları keçən dərsimizdən fərqli olaraq daha tez və düzgün əldə etmirsən. Bu yaxşıdır. Səhv etdiklərini isə düsturdan istifadə edərək yenidən həll edir. Və görsünüz, istifadə edərək yol göstərir. Deməli, konstruktiv rəydir. Bu, doğrudur, effektivdir. Araşdırma zamanı açar ideyaları doğru müəyyənləşdirmişsən, lakin təqdim etdiyin fikri nümunələrlə əsaslandırmağın lazım idi. Araşdırma bacarığın zəifdir. Bu, keçmişə yönəlik rəydir və konstruktiv deyil. Səhvli ilə B variantındadır. Və ümumiyyətlə, şagird fəaliyyətini ətraflı təsvir etməli və şagirdin, əgər problemi göstərilirsə rəydə, o problemi aradan qaldırmaq üçün bir istiqamət vermək lazımdır. Sonra təqdimat zamanı məzmunu aydın şəkildə çatdırmağın yaxşıdır. Digər şagirdlərin diqqətini cəlb etmək üçün sürətini yavaşlamaqla daha çox şagird cəlb edir. Bu düzgündür, burada problem yoxdur. Şagirdə yol göstərmək var. Essədə əsas argumentini açıq şəkildə təqdim etməyini yüksək dəyərləndirirəm. Fikrini dəstəkləmək üçün daha çox sübutə ehtiyacım varsa, müxtəlif mənbələrə müraciət edir, yol göstərir, effektivdir, konstruktivdir. Essədə fikirlərini qeyd etməyən yaxşıdır, bəzi sözlərdən istifadə yerində səhvlər var, səhvlərini aradan qaldırmaq üçün lüğətdən istifadə etməyin daha məqsəd uyğundur, yol göstərir, bu da konstruktiv rəydir, burada səhvliyi soruşur, səhvsə B variantında da effektiv olmayan rəyi biz tapdıq. Növbəti sualımız, nədən ibarətdir? Bu sual müəllimlər sertifikasiya imtahanında olduğu kimi düşən bir sualdır. Yazılır, son zamanlar müəllim müşahidə edir ki, şagirdin əhval-ruhiyyəsi aşağıdır. Dərsə maraq göstərir. Buna görə müəllim onunla fərqli şəkildə danışır. Dostları, valideynləri ilə söhbət edir və yaranan problemin səbəbini müəyyənləşdirir. Və daha sonra şagirdə psixoloji reanimasional dəstək nümayiş etdirir və problemi aradan qaldırır. Deyəndir ki, problemin bu şəkildə həll olunması müəllim haqqında hansı informasiyanı təqdim edir. Əvvəla bunu yadınızda saxlayın ki, müəllim sinifdə baş verən bu vəziyyəti doğru dəyərləndirir. Ki, yəni, uşağı birbaşa mühakimə eləmir də, yəni, araşdırır, görür, bu şagirdin nə problemi var. Bunun üçün onunla təqdirdə danışır, dostlarıyla danışır ola bilər, bəlkə də dostlarıyla arasında problem var. Valideynləri ilə söhbət edir təklikdə və yaranan problemin səbəbini tapır. Yəni, demək ki, müəllim sinifdə baş verəcək problemi necə yanaşacağını yaxşı bilir. Psixoloji və emosional dəstək nümayiş etdirir və problemi həll edir. Problemin belə həll olunması müəllim haqqında hansı informasiyanı verir? Müəllim bu fəaliyyəti şagirdin təhsil tələbatının ödənilməsinə və problem həll etmə və qərar qəbul etmə bacarının formalaşmasına xidmət edir. Burada müəllim problemi həll edir. Məgər şagirdə problem həll etmə bacarığı formalaşdırır. Onun radiyyəti yoxdur, variantıdır. Zəruri hallar istisna olunmaqla müəllim peşə vəzifəsinin icrası ilə bağlı informasiya məxfiliyini qoruyur. Nəyin informasiya məxfiliyini qoruyur? Problem yaranıb onu araşdırıb ortaya çıxarır və həll edir. Müəllim sinifdə sağlam psixososial mühit yaradır.
Burada da sinifdə yaratmır. Bir şagirdlə bağlı problem var. Müəllim bunu həll etməyə çalışır. Və deyir ki, bu da daha doğrusu müəssisəyə etibarlığı, yəni çalışdığım məktəbə etibarlığını, yəni bu situasiyada bir əlaqə görürsünüzmü? Məncə yoxdur. Ona görə də bunun aidiyyatı yoxdur. Bunu çıxıram. Bu situasiya ondan xəbər verir ki, müəllim sinifdəki şagirdlərin fikir və düşüncələrinə hörmətlə yanaşır. Şagirdlərdən danışmır. Burada bir şagirddən söhbət gedir. Şagirdin bir problemi var, onu ortaya çıxarır. Burada da deyir ki, şagirdin əhvalı yazılır. Yəni aşağıdır. E variantı cavabımızdır. Niyə? Çünki müəllim pedaqoji situasiyalar və prosesləri dərk edir. Baş verən situasiyalar obyektiv qiymətləndirmək bacarığını nümayiş etdirir. Həqiqətən də müəllim sinifdə baş verə biləcək belə halları doğru dəyərləndirir. Doğru bir nəticə çıxardır ki, mən şagirdə necə yanaşmalıyam? Mən birinci addımım nə olmalıdır? Yəni, ümumiyyətlə biz çalışmalıyıq ki, şagirdlərin problemlərini, problem olduqda problem niyə yaradır? Nə üçün yaradır? Onu düzgün müəyyənləşdirir. Çünki problem düzgün müəyyənləşdirilməsi onun hər yolu üçün bir xəritə verir bizə ki, yəni biz problem biləndə ona uyğun yolda tapmaq da rahat olur. Yoxsa biz problemi bilmədiyimiz təqdirdə onu həll etməyimiz də çətinlik yaradır bizim üçün. Müəllim də o zaman sinifdəki situasiyaları yaxşı dərk edir və ona uyğun addım atmış olur. Növbəti suala gəlməyi getiriyək. 6-cı sual. Sinifdəki iki şagird arasında mübahisə yaranır və bundan xəbər tutan valideyn bunun səbəbini müəllimdə görür və müəllimə qarşı tənqidi fikirlər səsləndirir. Yəni düşünür ki, müəllim sənə görə bu sinifdə bu hal baş verir. Yəni düzəməli dərs keçmirsən, düzəməli yanaşmırsan şagirdlərə. Bu situasiyada müəllimin atdığı hansı addım doğru hesab edilə bilər? Müəllim bununla bağlı məktəb rəhbərliyinə məlumat verərək valideynlə bağlı tədbir görülməsini tələb etməlidir. Bu düzgün deyil. Ümumiyyətlə çalışmaq lazımdır ki, müəllim bu problemi özü həll edəsin. Bizə lazım olan variant deyil. Valideynin səsinin yüksəlməsinə qarşılıq verərək valideynə qarşı onun mövqeyini göstərmək. Yəni o qışqırsın, mən də 5 dəfə qışqırım. Təbii ki, bu düzgün deyil. Valideyn iclası çağıraraq valideynin belə danışığı haqla danışığa haqqının çatmadığını bildirməlidir. Yəni, valideynizdə bir şahid, valideynlə problem var, valideyn cəsini çağırmağımızın burada heç bir adı yoxdur, səhvdir. Müəllim həmin valideynlə təknikdə danışaraq onu təmkinlə dinləməlidir. Ortaq məxrəcə gəlmək üçün onu anladığını göstərməlidir. Yəni, bu doğrudur. Obyektiv addım budur. Yəni, müəllim onunla təknikdə danışıb problemi müəyyənləşdirməlidir. Ki kökünə baxsın, görməli, niyə görə sən mənə qarşı belə tənqidi yanaşırsan, yəni problem nədir onu mənə denən, mən də ona uyğun sənə izahat verir. Müəllim bu məsələni pedaqoji şuraya çıxarmalı və məktəbdəki bütün müəllimlərin belə valideynlərlə ehtiyatlı olmalarını onlara bildirməlidir. Düzgündür, pedaqoji şuranı birincisi müəllim keçirtmir. Bir də ki, mənim pedaqoji şurada durub valideyn haqqında nasıl bir şey qabartması doğru deyil, şagirdlə yaranan bir problemdir. Aidiyyatı yoxdur, cavabımız D variantıdır, 6-cı sualda. 7. 7-də deyir ki, hansı yanaşma doğru deyil? Müəllim dərs zamanı müəyyənləşdirdiyi qiymətlə meyarlarını əvvəlcədən şagirdlərə izah etməsi, şagirdlərin yaradıcı və məntiqi təfəkkürünün inkişafı. Səhv. Məntiqi yaradıcı yox. Olmalıdır. Tənqidi. Çünki uşaq özünü o meyarla müqayisə edə bilir. Nə qədər çatıb çatmadan. Ona görə də onda özünü refleksiya bacarır, özünü dəyərləndirmə var. O da tənqidi təfəkkürə aiddir. Doğru olmayan ilə A. Digər variantlar da nəzərdən keçirdik. Müəllimin şagirdlərin səhvlərinə tolerant yanaşması gələcəkdə şagirdin özünə inanılı şəkildə fəaliyyət göstərməsinə təsir edir və açıq düşüncə tərzinə yönəlmiş olur. Bu doğrudur. Niyə görə? Çünki müəllim şagirdin səhvlərinə dözümlü yanaşanda, şagirdlərə səhvləri ilə bağlı doğru məlumat verəndə bu şagirdi özünə inanılı şəkildə çalışdırır. Amma uşağa qarşı sərt təpkilər verdikdə isə bu şagirdə özünə inanma şansı var. Bu demək ki, doğru variantdır. Müəllim dərslərini sabit təlim strategiyalarından istifadə edərək qurduqda əvvəla sabit təlim strategiyasından qurmaq olmaz. Bunun mənfi nəticələri var. Dəyişkən olmalıdır differensiallığı təmin etmək üçün. Sabit təlim strategiyalarından istifadə edərək qurduqda şagirdlərin təlim zamanı özlərini istədikləri kimi göstərməkləri ilə bağlı çətinlik yaranır. Bu düzdür, həqiqətən. Sabit təlim strategiyası yəni eləmədirmək istəyir. Müəllim şagirdlərin yerinə yetirdiyi tapşırıqdakı doğru məqamlara istinad edərək şagirdin problemini
problem yaşadıkları məqamları aradan kaldırması için onlara istiqamət verə bilər. Yəni şu an səhvlərindən tutub onlara yol göstərmək yox, onların uğurlarını vurğulayaraq onlara yol göstərsə daha yaxşı olar. Bu biraz da şagirdlərə həssas yanaşdığımızı göstərir. Elə deyir ki, müəllim sinifdə səmərli öyrənmə mühiti yaratmaq üçün qarşılıqlı öyrənmə mühiti yaradır və şagirdlərin şəxsiyyətinə deyil, bir-birinin fəaliyyətinə rəy verməsini təmin edir. Ümumiyyətlə, bu da doğru. Niyə görə? Müəllim şagirdlərin rəy verən zaman bir-birlərinə şəxsinə yox. Dostum, yoldaşımdır, ona görə rəy vermək yox. Ona rəyi gördüyü işə görə, fəaliyyətə görə verməsini tapşırmalıdır. Onda effektivlik və eyni zamanda qərəzsizlik özünü göstərəcək. 8-ə baxıram. 8-ə deyir ki, müəllim esse yazdırır və özünü qiymətləndirməni təmin etmək üçün şagirdlərə rubrik təqdim edir. Rubriklərdə qiymətləndirmə meyarlarının əks olunduğu bir qiymətləndirmə cədvəli verir. Şagirdlər rubrikdən istifadə edərək özlərinin güclü və zəif tərəflərini müəyyənləşdirirlər. Situasiya haqqında hansı doğrudur? Müəllim şagirdə digər yoldaşlar haqqında məlumatlı olmaları üçün şərait yaradır. Birincisi, rubrik şagirdin özü ilə bağlı, özünün zəif tərəflərini, güc tərəflərini tapırsa, yoldaşlar haqqında məlumatlı yox, öz haqqında məlumatlı olmaq lazımdır. Müəllim şagirdin özünü refleksiya edərək tənqidi təfəkkürünü, metakognitiv biliyini inkişaf etdirmək istəyir. Həqiqətən də bu doğrudur. Niyə? Metakognitiv biliklərin inkişafı tənqidi və refleksiya fəaliyyətləri ilə sıx bağlıdır. Müəllim bu fəaliyyəti təşkil etməklə sinifin idarə edilməsini təmin edir. Ümumiyyətlə burada sinif idarə etməsində söhbət getmir. Biz burada məzmunu öyrənməkdən danışırıq. Sinif fəaliyyətlərindən danışmırıq. Müəllim bu vəziyyətdə diaqnostik qiymətləndirməni keçirərək şagirdin güclü və zəif tərəflərini müəyyən etməyə çalışır. Diaqnostik görürsünüzmü burada? Xeyr. Çünki burada özünü qiymətləndirmə formativ qiymətləndirmə vasitəsidir. Bu da olmaz. Müəllim şagirdin yekun qiymətləndirməsi, bu yekun qiymət deyil, bu summativ deyil, bu formativdir. Ona görə də aidiyyəti yoxdur. Səhv fikir, təsir bizdən doğru fikir soruşur. Doğru isə B variantı oldu. Növbəti sualımız 9. 9-da deyir ki, sual-cavab zamanı müəllim suallarını səsləndirərkən ya güclü şagirdlər cavab verir. Səs çıxmayanda da özü bu suala cavab verir. Yəni güclü şagird sual verir, əlini qaldırır, cavab verir. Sual-cavab ki, cavab gəlmir, onda da özü cavab verir. Yəni şərait yaratmır ki, o zəif düşünən şagirdlər ki var, sürətli düşünə bilməyənlər. Onlar da bir iş tapır. Burada müəllim etdiyinin doğru və yanlış olduğunu və ona uyğun nəticəni müəyyən edir. Doğru, çünki şagirdlər məlumatlı olmadıqları üçün müəllim cavab verməli və şagirdlər öyrənməlidir. Yox, müəllim gözləmə müddəti verməlidir. Və gözləmə müddəti verməlidir ki, uşaqlar, lək düşünən uşaqlar da düşünüb cavab verə bilsinlər. Buna qədər bir başa cavabı veririz. Cəmcəyə baxın. Yanlışdır bu yanaşma. Çünki biraz düşünüb cavab vermək istəyir, hazırlaşan şagird növbəti sualların da belə olacağını düşünüb və dərsdən uzaqlaşacaq. Ona görə bərabər imkanlar yaratmaq lazımdır ki, şagird özünü düzgün şəkildə ifadə edə bilsin. Sonra növbəti 10-cu suala da baxaq arkadaşlar. 10-cu suala deyir ki, situasiyalardan hansı sinif üçün arzu olunan deyil. Bu da imkanında istifadə olunan sualdır. Şagirdlərin problemləri ilə maraqlanmaq, onlara psixoloji dəstək göstərmək müəllimlərin effektiv fəaliyyətinə aid edə bilər. Düzdür. Müəllim şagirdlərə quiz işlədir və onların nəticələrinə müəllim şifahi rəylər verərək daha uğurlu fəaliyyətə yönəldir. Təbii ki, düzdür. Müəllim dərsin təlim nəticəsini və qiymətləndirmə meyarlarını şagirdlərə elan edərək onlar üçün öyrəniləcək məzmunu aktuallaşdırır. Meyarlara əvvəlcədən təlim nəticələrini əvvəlcədən şagirdə verəndə şagird öyrəndiyinin onun üçün nə qədər önəmli olduğunu, nələrə diqqət eləyəcəyini, nəyin üzərində daha çox işləyəcəyini bilmiş olur bəlbaşlar. Aktuallaşdırır, düzdür. Məsələn, tolerantlıq mövzusunda müzakirə aparmaq üçün müəllim qruplarla iş formasından istifadə edir. Bəli, qruplarla müzakirə ola bilər. Bir də sinektika metodundan istifadə edərək bunu həyata keçirmək ola bilər. Cavabımız E-dir. Niyə görə? Çünki şagird problemlə bağlı müəllimə müraciət edir. Müəllim problemin hər yollarını göstərir. Ən səmərli hər yolu şagirdə verir və onu tətbiq etməlidir. Düzgün deyil. Niyə? Çünki bütün fəaliyyəti müəllimə də axar. Buna görə problemi müəllim müəyyənləşdirir, şagirdlərin hər yolları və ən səmərəli yolda elə şagirdlərin özləri seçsə daha effektiv olur. Ona görə E variantı sinif üçün arzu olunan fəaliyyət sayılmaz. Cavab da E oldu. Sonra növbəti sualımıza baxaq. Şagird düşünür ki, nitqimi elə qurmalıyam ki, başqalarının marağına səbəb olsun və onlar mənimlə həm söhbət olmağa davam eləsinlər. Verilən situasiyaya görə şagird haqqında hansı uyğun fikir hesab olunar?
Birincisi bu sual emosional intellekt Goleman'ın nəzəriyyəsinə aiddir, amma ad üstündə yoxdur, amma hiss eləmək olur sualdan. Çünki fikrimi elə qurmalıyam ki, başqalarının marağına sahib olsun da onlar məndən danışmaq istəsin, həm söhbət olmaq istəsinlər. Niyə? Çünki mənim elədiyim bu fəaliyyət qarşı tərəfi özümə, yəni öz yanaşma, özümə belə deyək, inandırmaqdır. Ki, yəni mənə inansınlar, mənə qulaq asınlar. Mən burada özümü idarə edirəm, yoxsa başqalarını idarə etməyə çalışıram. Təbii ki, başqaları, çünki başqalarının marağına uyğun. Axı, bu fəaliyyət edirəm. Bu, emosional intellekt nəzəriyyəsinin, deməli, münasibətlərin idarə olunması komponentinin bir situasiyasıdır. Burada, aya baxaq, şagird məqsədə çatmaq üçün başqalarının marağını cəlb edərək onların emosiyalarını idarə etməyə çalışır. Cavab da A variantıdır. Bu sual da imtihanda istifadə olunmuş sualdır. Şəxsən özüm sertifikasiya imtihanında iştirak eləmişəm və bu sual mənə düşmüşdü. B variantı şagird problemi həll etmək üçün inisiativ zənginləşdirir, öz emosiyalarını idarə etmir. Belə sual belə idi, aidiyyəti yoxdur, cavab A variantıdır. Çünki orada deyir axı, başqalarının marağına səbəb olan fəaliyyətdir eləyir ki, onlar onunla inisiyyətə can atsınlar. Mən də bunu eləməklə qarşı tərəfdəki adamı sanki manipulyasiya edirəm, özümdən inisiyyətə cəlb edirəm. Bu, başqalarını idarə etmək. Növbəti, hansı üsul haqqında fikir yoxdur? Hansı üsul haqqında fikir yoxdur? Gəlin, baxaq, bu sualdır, imtihan sualıdır. Ümumiləşdirmə parmaq üçün effektiv üsuldur. Bunu istifadə edə bilərik. Bulum qurumunda, bu, E-yə gedəcək. Şagirdlərə öyrəniklər haqqında refleks etmək imkanı yaradır, həm də müəllimlər üçün diagnostik vasitədir. Bu, uyğun olacaq. Bir böyük, B variantı bura gedir. Dərslərdə əşya, hadisə, məsələ anlayışları müqayisə etmək, onların oxşar fərqli cəhətlərini tapmaqda ötürü eləmək diagramıdır bu. Dəqiqədər, hər hansı bir situasiya şagirdin başqasının davranışlarını nümayiş etdirir. Məsələyə həmin aspektdən baxmalı təmin edir. Bu, rol oyundur. Şagirdləri biliklər arasında nə dərəcə düzgün əlaqə yarada bilmədiklərdir. Bəzən keçirənlərin anlama dərəcəsini yoxlamaq üçün bu anlayışın çıxarılmasıdır. Burada insert metoduna aid olan heç bir fikir yoxdur. Cavabımız olacaq C variantı. Asan bir sual idi. Növbəti sual. Sual belədir. Şagird ədəbiyyat dərsində Rızanı Gəncəvin İskəndərnamə əsərindəki İskəndər ilə tarixi şəxsiyyət kim İskəndəri müqayisə edir və müəllim şagirdi obraza münasibətini əsasən esse yazmağı tapşırır və şagirdə bildirir ki, qiymətləndirmə, əsaslandırma və orfoqrafik qaydaların gözlənilməsi meyarına görə aparılacaq. Yəni, həm burada bir neçə şey soruşur. İnteqrasiya növlərini soruşur. Burada həm də təfəkkür növləri soruşur. Tarixi şəxsiyyət kimi İskəndərlə ədəbi şəxsiyyət olan İskəndəri müqayisə edir. Bu ədəbiyyat, bu tarix. Oldu nə? Fənlər arası. Sonra nə deyir? Buna münasibətlə əsaslanan esse yazsınacaq. Aha. Ədəbiyyatda 3 məzmun xətti var, bu ədəbiyyatçılara aid olan bir sualdır. Birinci, ədəbiyyat və həyat həqiqətləri. İki, şifahi nitq. Üç, yazılı nitq. Burada birinci məzmun xəttinin üçüncü məzmun xətti əlaqələnir. Yəni, üfiqi fən daxili inteqrasiya yaranmış olur. Onu demək ki, fən daxil də var burada, ədəbiyyatın içərisində. Üstəgəl də həm də müəllim onlara qiymətləndirmə meyarlarının əvvəlcədən təqdim edilməsini verir ki, uşaqlar özlərini dəyərləndirə, özlərini müqayisə edə bilsin meyarlarla. Bu da onların tənqidi təfəkkürünü formalaşdıra bilir. Belə cavab da A variantıdır 13-cü sualda. Sonra növbəti sualımıza baxırıq. Yaradıcı düşünülən şagirdin fəaliyyətinə aid deyil. Araşdırma aparıb, mövcud həll yollarının bir neçəsini səmərəli şəkildə istifadə edir. Yəni, nələrsə sınaqdan keçirə bilirsə bir insan, deməli, yaradıcı düşünə bilir. Bu, doğrudur. Müxtəlif məkan və zamanda baş verən hadisələr arasında oxşarlığı müəyyənləşdirir və nümunələrlə əsaslandırır. Bunu saxlayaq. Baş vermiş sadə problemin səbəbini və həll yolunu müəyyənləşdirir. Bu da düzgün soruşur da. Və A variantı cavab, B variantı məntiqi təfəkkürdür. Baş verən problemin səbəbini və həll yollarını müəyyənləşdirməyə çalışır. Bununla bağlı dəyərlər bir tənqidi təfəkkürə də uyğun gələ bilər. Sonra qoyulmuş məqsədə görə addımları müəyyənləşdirir və tətbiq edir. Bu da məntiqi təfəkkürə uyğun gələr. Problem yaranandakı bir dəyişiklik edir və problemi səmərəli şəkildə həll etməyi bacarır. Demək ki, bu da düzgün düşünən insanın tənqid düşüncə bacarığına aiddir. Burada bir dənə cavab var, bu da A variantı oldu. İmtihanda düşən sualın modelində hazırlamışam bu sualı. 15-ə gəlin baxaq.
Əli adlı şagird tərəfsə çıxanda həmişə dostunun başına vurur və sinifi tərk edir. Məsəl üçün, bir şillə vurur, çıxır çölə. Düşünür ki, dostu da bu vəziyyəti zarafat kimi başa düşür. Amma dostu bu vəziyyətdən heç də məmnun deyil. Məsələn, mən dostumun başına şillə vururam, çıxıram, girəndə vururam, çıxıram, vururam, girəm içəri. Elə deyirəm ki, şimdi mənim dostumdur da, mənimlə zarafat edir. Mən zarafat edirəm, o da bunu zarafat kimi başa düşür. Amma əslində bu düzgün deyil. Bu vəziyyətdə əlli davranışa görə bullyingin hansı növünü tətbiq edir, törədir. Yəni mən falan ki, eləməklə hansı bullying törədirəm. Düşünülməmiş bullying törədirəm mən burada. Yoxsa mən burada fiziki bullying törədirəm. Çox adam burada A-nı götürür, amma A səhvdir. Niyə? Çünki mən burada davranışa görə bullyingin növünü soruşuram. Məqsədinə görə soruşsaydım, düşünülməmiş olardı. Məqsədsizin düşünülməmiş olması. Amma bu isə fiziki bullyingdir. Yəni hərəkətli şəkildə bunu fiziki təmas vasitəsilə və davranışa görə bölgünü soruşduğuna görə mən bunun cavabını B variantı götürəcəm. Cavab da B variantını bu mövzuya əgər diqqət edin. Mən sizə bu mövzuya diqqət edin. 16. Hansı situasiyalar bir yanlışdır? Gəlin, baxaq. Müəllim tədris zamanı problem əsaslı təlim modelindən istifadə edərək şagirdlərin fərdi şəkildə fəaliyyət göstərmələrinə imkan yaratdıqda şagirdlərdə kommunikasiya bacarıqları yüksək inkişaf edilir. Fərdi şəkildə işləyib nətər kommunikasiya bacarığı inkişaf edə bilər. Burada deyil, axı, fərdi işlər. Bu, səhvdir, yanlışdır. Sonra deyir ki, müəllim təlim zamanı akademik cəhətdə yüksək bacarıqları olan şagirdlərə bərabər bu bacarıqda zəif inkişaf etmiş şagirdlərlə məşğul olur və beləcə şagirdlərin mənəvi dəyərlər, mənəvi dəyər burada inkişaf edir məgər? Adiyyatı yoxdur, axı, bu sualında. Demək ki, bu da səhvdir. Biz burada bunu eləməklə yüksək bacarıqlarla aşağı bacarıqlı olan şagirdlərin akademik bacarıqlarını bərabərləşdirib, bərabər imkanlar yaradır. Mənəvi dəyər formalaşdırmaq. Müəllim sinifdə sağlam psixososial mühit yaradaraq şagirdlərin təlim zamanı qrup işində müzakirələrdə bir-birinə hörmət nümayiş etdirməsini, zəif şagirdlərin də sinifin bir parçası olmasına imkan yaradır. Bu düzdür. Sonra müəllim layihə əsaslı təlimi reallaşdırarkən şagirdin layihənin necə hazırlanması haqqında təlimat verir və müstəqil şəkildə evdə layihə hazırlayıb gətirmələrini istəyir. Ümumiyyətlə, layihə öyrənmə zamanı baş tutur. Yəni, uşaqlar layihəni həyata keçirdən zaman öyrənirlər. Evə sadəcə layihə hazırlamağa tapşırırsa, bu adi layihədir. Yəni, adi layihənin hazırlanması ilə layihəsində təlim eyni deyil, onu demək istəyirəm. Yəni, adi layihənin hazırlanması tətbiq üçün verilir, amma layihəsində təlim isə öyrənmə prosesində baş verir. Bu səhvdir. Sonra deyir ki, müəllim səmərəli öyrənmə mühitini quran zaman istifadə etdiyi sözlərə diqqət edir. Çalışır ki, fəaliyyətdə yönəlmiş rəylər verərkən istifadə etdiyi sözlər stimulyativ xarakterli olsun və şagirdləri daha uğurlu nəticələrə yönləndirə bilsin. Bu doğru fikirdir. Niyə görə? Çünki stimulyativ həvəsləndirici, dəstəkləyici sözlərdən istifadədir. Bu doğrudur. Müəllim ünsiyyətində bəs bunlara diqqət eləməlidir. Deməli, burada səhvləri bizdən soruşurdu. Səhvlər 1-dir, 2-dir, 4-dir və variantımız da E variantı oldu. Növbəti sualımız budur. Deyir ki, müəllim Əli Kərimin qaytar ana borcunu şeirini tədris edən zaman şagirdə tapşırır ki, müəllifin anaya və oğula qarşı mövqeyini müəyyənləşdirin və bunu təsdiq edən faktları fikrinizə əsaslandırın. Müəllif mövqeyinin müəyyənləşdirilməsi. Müəllif nə demək istəyir? Müəllifin məqsədi nədir? Sonuncu imtahanda istifadə olunan testlərdən biridir. İşarəsən sertifikasiyada düşən sual var idi ki, Hüseyin Cavidinin bir səsərini yazmaqda məqsədi nədir? Və belə bir sual var idi. Ona görə də burada belə yazınıza saxlayın ki, burada müəllif mövqeyini soruşduğuna görə burada mütləq təhlil etmək mərhələsi var. Burada ona əlaqəli konseptual bilik var və burada eyni zamanda təsdiq edən faktlarla fikrinizi əsaslandırın, buna uyğun olan məntiqi təfəkkür var və cavabımız ona görə C variantı olacaq. Bu suallar çox da çətin deyil, bunu əvvəldə çətin işləyərdi, amma indi mən düşünürəm ki, çox adamın problemi olmaz bununla bağlı. Baxaq, müxtəlif dərk etmə qabiliyyətinə malik şagirdlər olan sinifdə müəllim təlimi təşkil edərkən dərsi kiçik qruplarla keçirir. Bu zaman diqqət edir ki, qrupdakı şagirdlər hamısı eyni potensiala malik olan şagirdlər olmasın. Çalışır ki, hamısı güclü, hamısı zəif olmasın. Da biz qrupa bölmə strategiyalarında belə bir şeylər deyirik ki, homogen və heterogen qruplar olur. Homogen qruplar odur ki, eyni tip şagirdlər bir araya gəlir. Heterogen isə müxtəlif tipli şagirdlər. Özəm, müəllim istəyir ki, burada şagirdlər eyni səviyyədə olmasın, da müxtəlif olsun, qarışıq olsun. Yəni, eyni qrupda həm dərk etməsi yüksək, həm də aşağı olan şagirdlər iştirak etsin.
Belə olduqda sinifdə müəllimin məqsədi ilə bağlantısı fikir doğrudur. Şagirdlərin dini etnik mənsubiyyətinə hörmətlə yanaşdığı, onların fikir bildirməsi və fikirlərini paylaşması şərait yaratdığı üçün onların təlim prosesinin marağının artırılmasına səbəb olur. Dini etnik mənsubiyyətdən danışır. Yox, burada potensialdan danışaraq. Şagird nəticələrini onlarla müzakirə etmir, onlarla bu səhvlərini təyin etmək imkanı yaratmır. Heç bir əlaqəsi yoxdur bu fikrin. Müəllim şagirdin bu şəkildə dərslər verilməsi və təlimin öyrəncin, kəfətəci və tərbiyyəci prinsiplə əməl edir. Bu pedagoji prosesin tamamlığıdır məgər? Deyil. Müəllim sinifdə inklüziv mühit yaradır. Aha, daha sonuncu imtahanda istifadə olunan yeni bir növbəti bir məqam. Müəllim sinifdə inklüziv mühit yaradır. İnklüziv sözünün mənası daxil etmədir. Yəni nə daxil etmə? Zəif şagirdləri güclərin içərisinə daxil etmək, nə qüsurlu şagirdləri qüsursuz şagirdlərin içərisinə daxil etmək, bir yerdə işlətmək. Bu inklüziv yoldur. Müəllim sinifdə inklüziv mühit yaradır. Bununla da şagirdlərin eyni təlim mühitində bərabər səviyyədə iştirakını təmin edir. Elə cavab da D-dir. Müəllim dərs zamanı dövlətin, cəmiyyətin və şagirdlərin tələb və maraqlarını nəzərə alır və şagirdin hamısını elm bilincə və bacarıq formalaşdırır. Belə bir şey yoxdur. Cavab olacaq nə? 18-də D variantı. Çox rahat və başa düşülən sualıydı. Növbəti sualımız verilənlərdən biri doğrudur. Digərlərdən əsləndirmək üçün nəticələri yüksək olan şagirdləri hər zaman sinifə nümunə göstərmək effektivdir. Təbii ki, yox, uşaqlar birbirinə müqayisə etmək olmaz, nümunə göstərmək olmaz. Şagirdlərlə ünsiyyət zamanı onların mənfi cəhətlərini demək düzgün deyil, ancaq onun müsbət tərəfləri var da səhvdir bu, mənfi tərəfdə deyilməlidir. Uşaq nəyin üzərində işləməli olduğunu bilsin. Sadəcə həssaslığı gözləmək üçün müsbəti deyib sonra mənfini demək lazımdır. Müəllimlərlə bu arada danışmışam. Müəllim valideynin effektiv münasibəti şagird müəllim münasibətlərinə də müsbət təsir edir. Valideynin övladına qarşı emosional və psixoloji bağlılığı da artmış olur. Müəllim şagird valideyn üç bucağının davamlı şəkildə təmin etmək lazımdır. Çox düzgün fikirdir. Təlim zamanı dərsin məqsədi ilə şagirdin maraqları arasında sərhəd qoymaq lazım. Niyə? Məqsədlə şagirdin marağı arasında sərhəd qoyursan, uşaq o dərsə yönəlməyəcək. Tədə o bağ yaratmaq lazımdır. Səhvdir. Sinifdə yarana biləcək hər hansı bir bullyingin qarşısını almaq üçün müəllim şagirdi buna görə sinif qarşısında tənbih etməlidir. Əksinə bu vəziyyəti daha da ağırlaşdırar. Ümumiyyətlə, bullyingə qarşı tədbir bullyinglə olmamalıdır. Belə yazılacaq. Növbəti, sonuncu suala baxıram. Sonuncu sual cədvəldir. Bu imtahanda eyni ilə özümə şəxsən düşürdüm sual. Cədvəl əsasında uyğunsuzluğu müəyyənləşdirin deyir. Uyğunsuzluq deyirsə deməli doğru yer yanlış, yanlışa da doğru tapmalıyam. İnsan düşünərkən yalnız bir düşünmə formasından istifadə eləmir. Yalnız birindən istifadə eləmir də bir müxtəlif düşünmə formalarından istifadə eləmiş olur. Bu düzdür, amma bizə lazım deyil. Dərsdə layihələrin reallaşması və layihə əsaslı təlim eynidir. Demişdik ki, bunun layihələrin hazırlanması başqa bir şeydir. Bu tətbiq üçün verilir. Layihə əsaslı təlim isə başqa bir şeydir. Eyniləşdirir, səhvdir. Şagirdin yəni dərs nəyə görə götürdüm onu? Çünki doğruya yanlış tapdım. Şagirdin ani əks argument gətirməsi şagirdin yaradıcı təfəkkürünə əsaslanır. Bu fikir necə fikirdir? Bu fikir yanlış fikirdir. Əks argument gətirmə məsələsi tənqid təfəkkürüdür. Elə yanlışdır, yanlışın altındadır. Bizə lazım deyil. Bizə yanlışa doğru lazımdır. Müşahidə etmək bacarığı ilə şagirdin təfəkkürünü kəşf etdirmək olar. Təbii ki, bu var. Yaradıcı təfəkkürlə formalaşdırmaq olar, tənqid təfəkkürlə formalaşdırmaq olar. Bu doğrudur. Bu doğrudur, amma yanlışın altındadır. Mənə lazımdır mı? Bəli, lazımdır. Ona görə doğruya yanlış. 2 yanlışa doğru 4. 2-4 cavabımız da C variantı oldu. Deməli, əziz müəllimlər, bu sınav haqqında bu qədər. Biraz sürətli danışdımsa üzrə hesab eləyin. Suallar ümid edirəm ki, sizə uyğundur və imtahanda da məhz bu model suallarla üzləşəcəksiniz, qarşılaşacaqsınız. Ümid edirəm, əlbəriniz uğur qazanarsınız. Özünüzə yaxşı baxın, növbəti videolarda görüşərik. Sağ olun.